Gənc vaxtlarında biz, gənc vaxtdan da uzaq deməyim, bir 10 il bundan öncə biz, mən yeni texnologiyalar haqqında yazanda həmişə yazırdım ki, AI future yazırdım həmişə. Amma bugün artıq AI future deyə bilmirəm. Çünki artıq biz bugün bunun içərisindəyik, siz bunun içərisindəsiniz. Çox sürətlə inkişaf edir, dayanmadan inkişaf edir və həqiqətən də hər bir zamanın, hər bir dövrünün özünün bir texnologiya dönəmi baş verir. Əmələ gəlir və bugün həqiqətən də bu tip community-lərin böyüməsi üçün ən vacib olanı texnologiyanı istifadə edən mühəndislərdir. Community-nin ən önəmli vacib tərəfi onun istifadə elədiyi texnologiyadır. Bugün biz biraz geri geçsək, baxarıq, görərik ki, məsələn, mən indi 5 gün bundan öncə Silicon Valley-dən böyük bir tədbir var idi, oradan gəlirəm. Həm Nvidia-nın böyük bir tədbiri var idi, həm də RSA konferansdaydım. Və mən orada bir dənə diqqətimi çəkən nə idi, bu texnologiyalarda nə baş verir, nə idi? Çünki bizim özümüzün fokusu, biznesimizin özü də, çünki hər şey biznesdir, hər şey biznesin üzərində qurulur. Biz mühəndislərin də əsas fəlsəfəsi o biznesdə value qata biləcəkdir. Yəni, texnologiyanı biz yaratsaq da, texnologiyanı böyüdən biznesdir. Ona görə də oradakı əsas gördüyüm şeylərdən biri də, məsəl üçün, cyber security produktlarına baxırdım. Gördüm ki, bütün produktlarda demək olar ki, AI tətbiq olunur və AI istifadə edilir. Bugünkü gündə də ölkəmizə baxanda, indi hal-hazırda mənim cari işlədiyim innovasiya agentliyində mən məhsullar və Product və Project Departmentinin rəhbərliyi vəzifəsini həyata keçirəm. Bugünkü gündə də ölkəmizdə də government artıq AI-based düşüncə başlayır. AI-based tətbiq etmələrə artıq, çünki yerli bizim tek şirkətlərimiz var ki, hansı ki o tek şirkətlərinin də onboardingi, özünün portfolyosunda AI texnologiyalarını formalaşdırmağı. Bu artıq mən görürəm ki, yavaş-yavaş həm biznes, həm government içərisində bir sinxronlaşma gedir. Çünki artıq biznes də hara gedəcəyini bilir və government da bunun üçün ciddi şəkildə addımlar atmağa başlayır. Məsəl üçün, biz qurum olaraq AI strategiyasının formalaşması, data strategiyanın formalaşması, yəqin yaxın gələcəkdə AI governance-a yaxınlaşacaq. Çünki bunlar çox önəmli şeydir, AI-ın polisləri çox önəmlidir. Yəni, bugün biz sadəcə fərdi məlumatlarımızdan yox, artıq AI-a aid olan məlumatlardan da danışmalı olacaq. Yəni, demək istədiyim odur ki, artıq bir sinxronlaşma başlayıbdır. Sadəcə yerli mütəxəssis, yerli AI incinerlərin sayının çoxalması gözlənir. Mən hətta bir nüansa toxunum. İlk dəfə 2018-2019-cu ildə biz ATL Tech şirkətində, o zaman mən CTO işləyirdim. İlk dəfə AI Lab açdıq, kiçik bir AI Lab açmışdıq. Və bu AI Lab-da biz NLP işləri görürdük. Yəni, ölkənin Natural Language prosesini həyata keçirmək istəyirdik və bu çox çətin bir proses idi. O zaman heç kim bizi başa düşmürdü, heç kim və anlamırdı. Amma bugün mən çox sevinirəm ki, prompt engineering gəlib, AI artıq öz fəlsəfəsini dəyişib, yavaş-yavaş AI da bir back-end software engineering kimi bir texnologiyalar çevrilir. Amma çox sevinirəm ki, burada iştirak edirəm və mən bu community-nin bir parçasıyam. Və burada insanların bir yerə yığışıb, bir-birlərinlə bir məlumat, experience-larını paylaşmaq çox önəmlidir. Mən yenə də geri qayıdıram öz yaşıma görə biraz arxaya. Mən sizlər yaşında olanda bizim ölkəmizdə bu tip community-lar yox idi. İnternet texnologiyası bu cür inkişaf etməmişdi. Biz o zaman sadəcə heç forum anlayışı yox idi. Bir forum var idi, heç unutmuram. Gedib orada nəsə oxuyurduq, nəsə paylaşmaq istəyirdik. Çox çətin idi. Amma mən bugün çox sevinirəm ki, bugün bu merangı gənclər əlinə alıb bu tip community-lərin formalaşmasını həyata keçirir. Və bir də daha çox bugün sevinirəm ki, bugün mənim işlədiyim innovasiya və agentliyi, rəqəmsal agentliyi İRİA bugün bu tip community-lərə support edir. Bugün dövlətin həqiqətən də community-lərin inkişafına, formalaşmasına çox önəmli və fokus var.
bu çox önəmli bir şeydir ki, yəni niyə? Çünki arxa tərəfdə indi biz özümüz də müəyyən ölçmələr edirik. Məsəl üçün biz ölkənin digital literacy-sini ölçürük ki, bizim üçün bizim insanımızın rəqəmsal savadlılığı nə qədərdir? Bu çox önəmli bir şeydir. Bu gün məsəl üçün biz ölkəndə görürük ki, bizdə hər şey Bakıdan ibarət deyil. Regionları da inkişaf etdirmək lazımdır və yaxud bugün AI bizə necə qorxulu gəlir. Mən əminəm ki, bugün bir araşdırma etsəniz və görəcəksiniz ki, insanlar AI-yı hələ dərk edə bilmirlər. Çünki hamımız qalmışıq machine learning, çətin riyaziyyat. Bunlar bizi qorxudur ki, biz AI-yı bir təmin etməyik. Amma bugün biz artıq AI-dan qaça bilməyəcəyik. Hamınız da bilirsiniz, bu artıq siz mühəndislərsiniz. Bilirsiniz ki, artıq AI-ın cəmiyyətdə rolu, AI-ın biznesdə rolu, AI-ın hökumətdə rolu, AI-ın community-lər. Görürsünüz, bunlar hamısı bir-birinə ciddi təsir edir. Bugün, məsəl üçün, yenə də biz qurum olaraq biraz qurumdan danışıram. Məsəl üçün, ölkədə proaktiv servislərin çoxalmasına, artmasına çox belə güclü təsir etməyə çalışırıq ki, həqiqətən də yavaş-yavaş bir AI təməli əmələ gəlsin. Çünki bundan qaça bilməyəcəyik, mümkün deyil. Çünki AI elə bir sahədir ki, təhsildən industriyaya qədər olan artıq bir sahədir. Bugün gənclər kifayət ki, bir dostum var mənim, mən Santa Clara Universitetində işləyirdim. Ondan sual verirəm ki, necə gedir işləriniz? O da mənə belə maraqlı bir şey deyir. Dedi ki, çox yaxşı gedir, vurun. Tələbələr elə yaxşı ev tapşırıqlarını həyata keçirirlər ki, çox sağ olsun, çəkibidir. Mən ona görə çox sevinirəm. Həqiqətən də görürsünüzmü, bu bir yoldur. İnsan tutub onu, biz özümüz də artıq bunu həyatımızda istifadə etməyə başlayırıq. Və mən istəyərdim ki, bu community bir-birləşib özümüzün bir NLP modelini necəsə qurmaq, bu üzərində danışmaq, bu da artıq gənclər, tələb. Yəni, sadəcə bir NLP-dən getmir də, yəni AI müxtəlif sahələri var. Ona görə də hər birimizə mən təşəkkür edirəm, çox sağ ol deyirəm ki, həqiqətən də siz bu community-nin içərisindəsiniz və bu community-də bu merangı gənclərə ötürmək, daha da genişləndirmək lazımdır ki, necəsə ola bilər, indi burada gənclər var, mən gənc proqramçıları da görürəm, axsaqqal proqramçıları da görürəm ki, hansısa ki, bugünkü gündə machine learning-lə məşğul. Bunun bir balaca artırmaq lazım, open source produktlara gətmək lazımdır ki, bugün özümüzün də formalaşması üçün özümə həmişə sual verirəm ki, biz öyrəndik, harada tətbiq edəcəyik. Ona görə də open source-a mütləq formalaşdırmaq lazımdır ki, hansısa bir product open source-a çıxarmaq. Və bunun üçün də yəqin ki, GOUP növbəti bir adımlarda ölkəmizdə olan, məsəl üçün, mən tanıdığım bir neçə tech şirkəti var, AI-based tech şirkəti var, məsəl üçün. Azaytech var, məsəl üçün. Orada çox ciddi machine learning engineer-lər var və yaxud digərlərinə, məsəl üçün, datadan məşğul olan şirkətlər var, məsəl üçün. Bunlar birləşib, ortada bir produktu open source-a çıxardı və gənclərin test eləməsi üçün formalaşmasını istəyərdim və tövsiyə eləyərdim. Bu cür, çox sağ olun, sizə uğurlar hamımıza, birinci yox, axırıncı yox, uğur davamlı olsun və mən düşünəm ki, elə bir gün gəlsin, görsün ki, biz bu community open AI level-ına gəlib çatmasa da ora bir contribute eləsin. Mən sözümü İbrahim bəyə vermək istəyirəm. İbrahim bəy, buyurun sizə. Təşəkkür edəm hər birinizə, minnətdaram. Hörmətli spikerlər, əziz qonaqlar, dəyərli yoldaşlar, hər biriniz TechRide-a xoş gəlmişsiniz. Sizi aramızda görməkdən çox şadıq və ümid edirik ki, bugün hamılıqla bir yerdə çox maraqlı bir konferans həyata keçirəcəyik. Mənim adım İbrahimdir, İbrahim Orucuoğlu Əlizadə. Mən burada eyni zamanda iki qurumu təmsil edirəm. Həm bu tədbirin əsas təşkilatçısı olan QAP-da community liderlərdən biriyəm. Eyni zamanda bu tədbirin təşkilatçılarından biri olan Amerika əsaslı Vispeek şirkətinin həm təsisi və eyni adlı intellektual müzakirə və fikir paylaşım platforması olan startapın rəhbəri vəzifəsində çalışıram. Bu konferans bizim QAP çərçivəsində IOS formatını təşkil etdiyimiz ikinci konferansdır. Sadəcə ikinci konferansdır. IOS dediyimizdə Artificial Intelligence, Open Source və Engineering əhatə edən konferanslar silsiləsidir. Bu ikinci konferansımızdır. Birinci konferansımız elə keçən ilin dekabrın 16-sında məhz burada, Adon Universitetində olmuşdu. Biz burada elə keçən konferansın həm spikerlərdən, həm də iştirakçılardan tanış simaları da görürük, yeni simaları da görürük. QAP-ı az tanıyan və tanımayanlar üçün düşünürəm ki, Vurğun mənim kifayət qədər açıqlayıcı məlumatlar verdi.
Mən kiçik bir əlavə eləyim ki, GOUP, Vurğun mənim də vurğuladığı kimi, əslində San Francisco əsaslı bir community-dir və bu community-nin əsas məqsədi Azərbaycandakı tech community-nin inkişafına, xüsusən də community-lərin işləyərək bu community-nin inkişafına təkan vermək, Azərbaycanın tech sahəsinə gedən proseslərə qatqı vermək və bizim Amerikada əməkdaşlıq elədiyimiz community-lərlə Azərbaycan community-lər arasında bir körpü rolunu oynamaqdır. Aradakı inkişafı təmin eləməkdir. Bunun üçün GOUP-ın hazırladığı strategiyalar var. Biz sizə indi hal-hazırda bu il üçün hazırladığımız strategiyalarını danışmaq istəyirik. Bu konferans bizim bu il ərzində keçirdiyimiz birinci konferansdır, amma ümid edirik ki, son konferans olmayacaq. Əgər hər şey qaydasına gələcəyi təqdirdə, bu il bu formatda və bəlkə də daha böyük formatda iki daha əlavə konferansımız olacaq. Bu konferansda əsas gözləntilərimiz həm tech sahəsində, xüsusən də yeni hot topiklər üzərində işləyən mütəxəssislərimizi, AI sahəsində, entrepreneurship sahəsində işləyən mütəxəssislərimizi həm bizim tanımağımız, həm də lokal auditoriyanın tanınması və bu əlaqəni formalaşdıraraq yeni əməkdaşlıqların formalaşmasına təkan verməkdir, töhfə göstərməkdir. Bundan başqa bizim mütəmadi olaraq keçirdiyimiz workshoplar var. Google Developers Group Bakı ilə bir yerdə, Malik Məhmədli də rəhbər də buradadır. Bizim mütəmadi olaraq aylıq təşkil etdiyimiz workshoplar var ki, hansı ki bu workshoplarda həm yerli, həm də xarici mütəxəssislərin iştirakı ilə Azərbaycanda gənc nəslin AI sahəsində daha çox, amma engineering də daxil olmaqla yeni praktiki bacarıqların inkişaf edilməsinə və burada töhfə verməyə çalışırıq. Bu barədə olan yenilikləri həm Google Developers Group Bakının səhifələrində, həm də GOUP-ın özünün rəsmi sosial media səhifələrində əldə edə bilərsiniz. Bu ildən etibarən isə GOUP öz sərhədlərini genişləndirir və bu il ilk dəfə olaraq GOUP hackathon həyata keçirəcək. Artıq elan edə bilərəm ki, iyun ayının 16-sında GOUP-ın ilk hackathon olacaq və bizim əslində həyata keçirmək istədiyimiz bu hackathon AI yönümlü bir hackathon olacaq və əslində həmin hackathonda təqdim olunacaq suallar və təqdim olunacaq keyslər hər biri lokal, yerli şirkətlərimizin praktikada qarşılaşdıqları AI problemlərdir ki, biz burada hər iki tərəfə fayda verə bilək. Həm yerli şirkətlər öz problemlərinə həll tapmış olsunlar, eyni zamanda Azərbaycanın gənc kadrlarını biz kəşf eləyib, onların inkişafına müəyyən qədər kəmit olaraq dəstək göstərə bilək. Ümumiyyətlə, uzun müddətli planlarımızın başında isə, inşallah bu ilin sonuna və ya gələn əvvəlinə isə Azərbaycanda istədiyimiz formatda bir inkubasiya proqramı hazırlamaqdır. Və Azərbaycanda potensialı gördüyümüz startupların və entrepreneurshiplərin Amerika bazarına çıxması üçün lazım olan networking əlaqələrinin təmin olunmasına və onların inkişafına lazım olan proseslərə dəstək göstərməyə çalışacağıq. Bu barədə yəqin ki, artıq biz artıq bununla bağlı olan işlərə başlamışıq. Amerikadakı əməkdaşlarımız artıq oradakı bu sahədə işləyən mütəxəssislərlə danışır və ümid edirik ki, biz artıq növbəti konferanslarda bununla bağlı yeni məlumatları sizə çatdıracağıq. Qayıdacağım konferansa. Konferansın agendası məncə hər birinizdə var. Yoxdursa da qeydiyyat masasının üzərindən əldə edə bilərsiniz. Konferansımız 3 paralel track üzrə həyata keçirilir. Engineering, AI və entrepreneurship üzrə. Bunların biri sizin burada gördüyünüz zaldadır. Burada hansı ki entrepreneurship üzrə olan panellər və individual çıxışlar olacaq. Bundan əlavə birinci mərtəbədəki D107 otağı və ikinci mərtəbədəki D207 otağı müvafiq olaraq engineering və AI AI trackləri üçün nəzərdə tutulub. Hər bir trackin özündə 2 panelimiz, 5 də individual çıxışımız var və bu ildən etibarən, əgər bizim keçən konferansa gələn yoldaşlar varsa, artıq bəlkə də artıq fərqindədirlər ki, bu konferansdan etibarən artıq biz Azərbaycan daha aktual olan mövzulara toxunmağa çalışmışıq, daha spesifik mövzulara toxunmağa çalışmışıq. Həm AI strategiyası olsun, həm entrepreneurship də olsun, eyni zamanda Azərbaycanda bu il COP29-un həyata keçirildiyini nəzərə alaraq, bir panelimizdə məhz bu istiqamətdə gedən green enerji texnologiyaları ilə bağlı olacaq. Maraqlı və öyrədici panellər sizi gözləyir. Bu panellərdə sizin də aktiv iştirak eləməyiniz vacibdir. Suallarınız olacaq tərdə panellərdə imkan yanacaq ki, suallarınıza cavab verə biləsiniz. Bayaqdan bir neçə sual gəlib, ona görə məlumat olaraq bildirim ki, siz istənilən otaqdan, istənilən trackdən digər o trackə keçid edə bilərsiniz. Əlinizdəki agenda uyğun hansı çıxışı dinləmək istəyirsinizsə, bu barədə özünüz qərar verə bilərsiniz. Bu tədbiri daha yadda qalan və maraqlı eləmək üçün fərqli aktivitilərimiz var, amma mən sizə burada bir aktivitini açıqlayacağım. İndi bizim çıxışdan sonra qeydiyyat masasının üzərində bir posterimiz olacaq, hansı ki üzərində QR kod var. Siz QR kodu oxuduğunuz zaman sizi bir quizə yönləndirəcək. Bu quiz bu tədbirin əsas suallarını əhatə edən trivia questions-dır. Biz hazırlamışıq, 4 dəqiqə ərzində arzda 20 suala cavab verirsiniz və bu suallara cavab verən ilk 3 yerin sahibinə və konferansın sonuna kimi
iştirak edən, o closing ceremony kimi iştirak edən bizim aramızda olacaq kəslərə həm Amerikadan gəlmə hədiyələrimiz olacaq, eyni zamanda bizdən bundan sonraki konferans üçün iki nəfərlik, hər biri iki nəfərlik bilet qazanacaqlar. Və son olaraq bu tədbirlə bağlı daha böyük kütləyə çatması üçün, visibility-ni artırmaq üçün konferansla bağlı postları paylaşan zaman xahiş edirik ki, GOUP-un əkkauntlarına tag eləyin, biz də görək, biz də paylaşaq və daha çox kütləyə çata bilək, daha çox insana çata bilək. Və elə bu məqsədlə də həm Instagramdan, həm də LinkedIn-dən bizi tag eləyənlərin arasından gələn həftənin 5-ci günü artıq seçilmiş 2 nəfərə hər birinə 3 nəfərlik olmaqla növbəti konferans üçün bilet hədiyə olunacaq. Son olaraq partnyorlarımıza təşəkkür etmək istəyirəm. Bu tədbir partnyorlar sayəsində keçirilə bilməzdi. İlk növbədə Adana Universitetinin rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk ki, həm keçən tədbirdə, həm də bu konfransda bizə venue olaraq, məkan olaraq çox ciddi dəstəklərini göstərirlər. Bundan başqa bizim digər partnyorlarımız da var, xüsusən İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinə öz dəstəkləri üçün təşəkkürümü bildirmək istəyirəm. Təşkilatı məsələdə çox ciddi dəstəkləri olub. Bundan əlavə media dəstəyində TechAz və DigitalAz öz tərəfindən təşəkkürümüzü bildiririk. Azərbaycanda olan əsas partnyorluq elədiyimiz community-lər var. Google Developers Group Baku, Friends of Figma Baku, onlara dərin təşəkkürümüzü bildiririk və eyni zamanda bu tədbirin də əsas təşkilatçılarından olan, mənim də həm təşkilatçım olduğum Vispeek şirkəti, EACAM şirkəti, Wavy və Studi startaplarına da öz dərin təşəkkürümüzü bildiririk. Son olaraq, hər şey partnyorlarla bitmir. Bayaq Vurğun mənim də vurğuladığı kimi bu əziyyətli işin arxasında ciddi komanda işi var, aylarla görülmüş iş var. Burada gördüyünüz hər bir şəxs GOUP komandasının dəyərli üzvlərindəndir və bu konferansın həyata keçirmək üçün də əməyə keçən kəslərdəndir. Amma icazənizlə mən xüsusən 5 nəfərin adını çəkmək istəyirəm ki, bu yoldaşlar son 2 ay ərzində gecəsini gündüzə qatıb bu konferansla bağlı ciddi əmək sərf ediblər. Onların adlarını bir-bir çəkmək istəyirəm. Malik Məmmədli, Orxan Əliyev, Aytən Zeynalova, Əfsanə Qulzadə və Xədicə Məmmədova. Hər birinə dərin təşəkkürümüzü bildiririk. Dostlar, sizsiz bu konferans olmazdı. Bir daha hər birinizə gəldiyinizə görə təşəkkür edirəm. Ümid edirəm ki, çox yaxşı təəssüratlardan ayrılacaqsınız. Və son olaraq, biz hər zaman əməkdaşlığı açırıq, fikir mübadilərini açırıq. İstər konferans boyunca, istər konferansdan sonra əməkdaşlıq eləmək istədiyiniz və ya bir məsələ ilə bağlı ortaq görə biləcəyimiz bir layihə ideyanız varsa, bunu bizlə bölüşə bilərsiniz, bunları müzakirə eləməyə açıq. Hər birinizə xoş dinləmələr, hər birinizə xoş istirahətlər. Sağ olun. Çox sağ ol, İbrahim. Son olaraq, İnnovasiya Rəqəmsal İnkişaf Agentliyinin İnnovasiya Şöbəsinin mütəxəssisi Vagif bəy, Vagif bəy Akhundovu dəvət edirəm. Hər kəsə salamlar. Necə işləyirsiniz? Mənim adım Vagif Akhundovdur. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin İnnovasiya Ekosistem Departamentinin İnvestisiya və Ekosistemə Dəstək Şöbəsinin mütəxəssis vəzifəsində çalışıram. Və bizim şöbədə və ümumiyyətlə İnnovasiya Ekosistem Departamentində əsas istiqamətlərdən biri texnoloji icmalara dəstək göstərməkdir. Həmin bugün olan tədbir GOUP icmasının tədbirində biz dəstək göstəririk və bir neçəsində. Və biz çox şadıq ki, belə bir tədbirlər keçirilir, AI üzrə işlər aparılır, daha çox insanlar AI-ya qatılır və AI-yı hər gün istifadə edir. Bu bizim gələcəyimizdir, bugünkü günümüzdür və get-gedə inkişaf olunan bir sayədir. Mən çox təşəkkür edirəm siz. Mən sadəcə bildirmək istəyirəm təşəkkürümü ki, bizə belə bir imkan yaradıblar və bu tədbiri keçirdilər. Bütün təşkilatçılara çox sağ olun. Sağ olun.